baş verir burada? Vallahi heç özümüz də bilmirik nə baş verdiyini. Qazıb tökürlər, cəmaat bura gəlir, xəstələr gəlir. Mən misal üçün böyük bir dərdli bir insanım. 2 dənə oğul bastırmışam. Buraya nəfəs alıram mən. Elədir, elədir. Bax, Qurana and olsun. Hər səhər tezdən gəlirəm bura. Gedirəm evə, yenə gəlirəm bura. Buraya özümü müdafiə edə bilirəm. Olmasa mən neyəcəyəm? Mənim kimi xəstələr var. İnsult keçirdənlər var. Bax, hələ biri hələ buradadır, hələ o həyif səhərlər gəlir o. O burayla sağaldı. Bu stadionla. Bu stadionun tikəndə məktəbindir bura. Məktəb uşaqları bax, haradan gedib gələcəklər? 167-nin məktəbi. 13-ün məktəbi. Uşaqların məktəbidir bura. Bunu niyə aldılar bizim əlimizdən? Nə vaxtdan qazdılar buranı? 3-4 gündür də qazıblar da. Mən ümumiyyətlə bura uzun illərdir gəlirəm, bura idmanla məşğul oluram. Pensiya çıxan özüm. Pensiya çıxan gündən mən burada gəlirəm, hər gün idmanla məşğul oluram, səhər, axşam. İndi məlumatımız var, gəlib bir gün gördük, buranı qazıblar, bir gün oturacaqları dağıtdılar. 2-3 ay o toz torpağın içində biz gəzdik. İndi də buraları qazıblar ki, burada nəsə tikəcəklər, bilmirik, hərə bir söz danışılır. Biz istəmirik ki, elə olsun. Biz yaşlılar, burada az qısım insan var, çox adam var burada, yaşlılar. Hamımız gəlirik, burada dincəlirik, başqa getməyə yerimiz yoxdur bizim Yasamal rayonunda. Bizdən başqa burada xəstə uşaqlar var çoxlu, şikəst uşaqlar var, gətirib gəzdirirlər. Nənələr, babalar var çoxlu, körpə uşaqlarını gətirir, gəzdirir burada, indi havası yoxdur, gəlmirlər. Bizim əlimizdən almasını biz narazıyıq. Kim bunu belə qazıb bu günə salıbdı? Xahiş edirik ki, bunu normal vəziyyətə salsınlar. Demirik, super remont eləsinlər. Əgər imkanı yoxdur, eləməsinlər. Amma əvvəlki vəziyyətinə salsınlar, bizi bu yeri əlimizdən almasın. Elə hesab eləyirəm ki, yəqin ki, bilmirəm, yəqin ki, ya pula satılıb, ya nədirsə bilmirəm. Gəlib burada tikinti işləri aparmaq istəyirlər. Başqa nə ola bilər ki? İndi quyu qazır ki, yəni ki, görürsün 7 metr dərinlikdə su çıxır, yoxsa yox. Deməli, burada tikinti işləri aparacaqlar da. Biz tikinti işi aparsın, biz harda nəfəs alaq, harda gezək, harda gezək, yıxılaq ölə, pensiyaya çıxan kimi çıxaq, yıxılaq ölə ki, bizə daha heç yerdə heç nə yoxdur. Nə normal pensiyamızı almırıq ki, dolanaq bir normal, istədiyimiz yerə gedib gezək, heç olmaya Respublika daxilində gedib gezək, ona da imkanımız yoxdur bizim. Gəlib burada səhər axşam nəfəs alırıq, hava alırıq, özümüz üçün gəzirik, ölənə kimi burada gezək də, heç olmaya, başqa harda gezəcəyik ki biz. Əlimizdə niyə alırlar ki bunu? Bu Yasamalı ərazisində o qədər millət yaşayır. Ancaq bu millətin, bu pensiyaçıların istirahəti üçün heç bir yeri yoxdur. Bizim ümidimiz bir dənə bu stadionadır. Gəlirdik axşamlar, ya səhərlər istirahətimizi eləyirik, gəzirik, hava alırıq. Özü buranın havası çox gözəl havadır. Burada ev tikib, bina tikib, buranı körləmanın bir mənası yoxdur. Nə olar, qoy bu ərazi də boş qalsın, burada da bir istirahət yeri olsun, bu pensiyaçılar hara getsin? Burada çoxu pensiyaçılar müəllimlərdir, həkimlərdir. Onlar da gəlirlər ki, axşam, səhər gəzirlər, istirahət edirlər. Niyə bizim istirahətimizi əlimizdən alırlar? Yəni, bizim hüququmuz yoxdur belə bir yerdə gəzməyə. Hökumətin gücü çatır, qoy bizim qayğımıza qalsın, qəşəncə buranı bir yüngül vadi də olsa təmir eləsin. Versin bizim ixtiyarımıza. Bir 10 ildir burada yaşayıram, çoxdan yaşamıram. Yəni şəhərin mərkəzində yaşamışam, bulvarın yanında, orada ancaq bulvarda gəzmişəm. Bura köçəni bircə dənə, demək olar parkımız, bulvarımız bura olub bizim. Stadiondur. Səhər çıxırıq, gəzirik. Başqa bir həyət yoxdur. Bir həyət qoymayıblar, bir balaca bir yer qoymayıblar. Çıxasan ki, məsələn, haradasa uşaqla, ya bir insan çıxsın, bir hava alsın. Nə varsa, bir boş yer varsa, ya baxça tikiblər, ya prokuratura tikiblər, ya ziraət, bank tikiblər. Bir yer qoymayıblar. Bircə dənə qalıb stadion, uşaqlar, neçə məktəblər gəlir burada oynayır. Neçə uşaq, 13 nömrəli məktəb, 157 nömrəli, nə bilim, 167 neçə nömrəli məktəblər gəlir bura, hamısı uşaqlar gəlir. İdman uşaqları gəlirlər burada. Burada idman zallar var, gəlirlər burada qaçırlar. İnsanlar gezir. İnanın, balaca uşaqlarla, kaleskalarla da gəlirlər. Buradakı yerləri yoxdur gezməyə. Ümidləri hamımızın buradır. Bunu da əlimizdən alanda daha hara gedik, hara köçək. Bircə dənə bulvara gedik, bir dənə. Bakının bir dənə bulvardan başqa parkı deməli qalmadı da. Aşağıda bir dənə nəsə park var, o su idarəsi tikib. Onu yaşlı adamlar düşüb üzü yuxarı çıxa bilmirlər. Dedilər ki, buradakı sakinlər narahat olur deyə icazə vermirik. Biz narahat deyilik. Gəlsinlər, keçirsinlər. Miting edirlər. Kimində hər kəsin öz ürəyində sözü var da, axır bir yerdə deməlidirlər. Gəlsinlər, desinlər. Yəni o sizi narahat eləmir amma. Xeyr, bizi narahat eləmir.
Eybi yoxdur. Qoy olsun, iki gün nəsə olsun ki, bir yer. O həftədə bir dəfə gəlirdilər. Bunu alsalar heç o 6 günü qalır həftənin 10-du deməli biz gəlməyidi. Burada heç gəlməyidi. Bildiriş. Biz aşağıda adı yazılanlar Azərbaycan Respublikası konstitusiyasına uyğun olaraq 2020-ci il martın 4-ü saat 17:30-da Yasamal rayon Məhsul Ağsaqqallar Birliyini yaratdıq. Bizim bu birlik faktik olaraq bugünə kimi olsa da, ancaq bugün biz bunu öz qərarımızla birlikdə onu biz dəstəklədik və biz bunu faktik olaraq bugün yaratdıq. Burada yurttaşlarımızın qol da çəkiblər. Qaldı mən nə danışım? Bu, ağla sığmayan pis dövlət yönətməkdir. Bu iş mahiyyətcə, içtənlikcə ağla sığmayan bacarıqsızlıqdır. Bu stadion 1982-83-cü illərdə tikilib. Rəhmətlik Şövkət Orduxanov tikib. Məhsul cəmiyyəti sədri olan çağında. Mən də 83-84-cü ildən burada boks müəllimi 13-cü məktəbdə işləmişəm. Burada futbol hakimliyi eləmişəm 10 illərlə. Açın interneti, buradakı şəkilləri oradan köçürün, göstərin bunlara. İnternetdə çoxlu futbol şəkilləri. Burada Respublika birinciliyi olub, Bakı birinciliyi olub. Bu stadionda bunlardan başqa, bu stadionun stadionlar tikiləndə bəlli bir sistemə uyğun tikilir. Ancaq bu stadion tikilişindən, yaranışından elə bil, ictimai mahiyyətdə oldu. Bu daima ictimaiyyətə, yaşlı adamlara qulluq elədi. Burada yaşlı adamlar ömür boyu gəliblər, gəziblər, bax burada gəziblər, sonra yay aylarında xəstə uşaqları gətirirlər. Bundan başqa 13-cü məktəblə 167-ci məktəbin idman yarışları, məşqləri bax burada keçirilib. Buna görə də biz Azərbaycan Respublikası Prezidentinə belə bir məktub yazmışıq. O məktubu oxuyuram, qoyun yurttaşlarımız da bunu eşitsin. Bax, çocukları gətirdilər. Şəhət eləməyə deyir gəlmişəm. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevə, Bakı şəhərinin Yasamal rayonundakı Məhsul stadionunda tikildiyi ilk günlərdən Respublika, şəhər, rayon yarışları 13-167 sayılı orta məktəblərin idman dərsləri keçirilmiş, Respublika, Bakı çempionları yetişdirilmiş, yaxınlarda yaşayan yaşlılar burada gəzib dincəlmişlər. Beləliklə, Məhsul stadionu ilk gündən ictimai stadion olmuşdur. Stadionun yaranma quruluşu başqadır. Ancaq bu, yaranışdan elə bil bunun mayasında, yaranışında ictimai stadionluq yaranıb. Bu, göründü buradan. Son illərdə Məhsul stadionu baxımsızlıqdan dağılsa, orada idman yarışları az keçirilsə də, o, yan yörədə yaşayan yaşlıların önəmli sağlamlıq, gəzintisi, dincəlmək yeri tək qalır. Bugün bunun ən böyük etdiyi işlərdən bu stadionun insanlarımıza verdiyi yaxşılıqdan yaxşılıq insanların, yaşlı insanlarımızın dincəlməsinə sağlamlıq yeri olmasıdır. Bir neçə ay qabaq kimlərsə Məhsul stadionunu yenidən qurma adı altında dağıtdı. Bunu eşidən yurttaşlar sevinsə də, sevinclə tikintinin başlayacağı günü gözləyirdi. Ancaq bu günlərdə stadionun yerində ev tikiləcəyini göstərən yeni dağıntılar törədilmişdir. Bayaq dedi bizim yoldaşlar, dedi ki, nə tikəcək özləri bilər, 7 metrlik quyular qazıblar. Çox mu gərəkdir bu stadiondur? Stadionlar, idman qurğuları, yurttaşların daha yaxşı yaşamı üçün tikilir. Bütün dünyada belədir. Bilmirlər, gəlsinlər, öyrədək. 330-340 min adam yaşayan İslandiya Respublikasında dövlət politikası sosial yöndə olduğundan çocuklar məktəbə ayaqla gedirlər. Avtobusa belə minmir çocuklar. Çünki niyə minsin? Uşaq qoy evinlə geçsin, çocuq evinlə geçsin, öyrəşsin. Bundan daha çox adam yaşayan Yasamal rayonunda isə yurttaşların yaxşı yaşamasına qulluq edəcək,
yüksek düzeyli bir idman qurğusu belə yoxdur. Yoxdur. Var mı? Yoxdur. Park yox. Sizdən məhsul stadionunu dövlət yolu ilə yenidən tikdirib, dövlət yolu ilə, heç kimi qoymasınlar bura qarışmağa, dövlət yolu ilə yenidən tikdirib, işlətmək hüququnu Yasamal rayon məhsul Aqsaqqallar İctimai Birliyinə verməyinizi istəyirik. İstəyimiz budur. Verin bizə, biz orada bir fundamental, anayasaya uyğun bir sənət hazırlayaq, yazaq. Bizdən sonra da bugün biz yönetək, bir ildən, iki ildən sonra dəyişilsin başqaları və bu Azərbaycan xalqının olsun, bu 10 milyonluq, 20 milyonluq ölkəmizin olsun, insanlarımızın, ulusumuzun olsun. Bunu istəyirik. Mən 33 ildir bu məhəllədə yaşayıram. Bu yaxındakı binalarda yaşayıram. 33 ildir mən bura gəlib gedirəm. Əvvəllər uşaqlarım burada böyüyüb. İndi də nəvələrim. Adicə nəvəm soruşur ki, biz yayda harda oynayacağıq? Bizim getməyə yerimiz yox, bir şey yox. Biz buradan niyə görə liderin yanına getməliyik, harasa başqa yerlərə getməliyik? Burada stadionumuz ola-ola. Özü də xahiş edirəm, şəxsi davaları bu kasıb cəmaatın üstündə sınamasınlar. Öz şəxsi davaları getsin başqa yerdə eləsinlər. Bura stadiondur. Bura heç kimin öz şəxsi evi deyil, şəxsi həyəti deyil, şəxsi bağı bostanı deyil. Biz şəxsi dava nəyə? İqtidarla məsələn bura gəlirdi. Müxalifətdən gəlirdi bura miting eləyirdilər. Bizə olan da mitinglər maraqlı deyil. Heç dövlətin, heç kimin. Bizə stadionumuz lazımdır. Biz mitinglərə görə buranı dağıdıblar, darmadağın eləyiblər. Niyə? Onlar vacib deyil ki, buraya gəlsin. Çox gözəl eləsinlər buranı. Bizim cəmaat qoymaz, artıq adam buraya gəlsin. Bizə lazımdır buranı təzədəndən, yenidən həmin formada düzəltsinlər. Cəmaatı yayda oturmaq üçün yer eləsinlər. Bizim getməyə yerimiz yoxdur. Yaxşı, deyək ki, xruşovkaları söktülər buradan. Bu binalar ki, qalır. Gör, neçə dənə bina tikinti gedir burada. Orada 100 min dənə adam gələcək bura. Niyə də belə olmalıdır ki? Biz yayda harada gedəcəyik, hara gedəcəyik? Mənim məsəlçəxsən gedən yerim yoxdur. Mən kəndlə kəsək nə əlaqası adam deyiləm ki, mən deyim ki, hansı rayonda gedəcəm, dincələcəm, mənim 3 ay geçirdiyim vaxt burada olur. Uşaqlarımla, indidən nəvələrimlə. Olmaz bu qədər. Bura kim baxırsa, kim bura aidiyyəti varsa, onlardan xahiş edirik ki, buranı qaydaya salsınlar.